Ötən gecə Tehran sakinləri azadlıq meydanına axın edərək repressiv hökumətə qarşı şüarlar səsləndiriblər. Mənə demə fitnəkar, özünsən fitnəçi və zülümkar. İzdihamdan qorxuya düşən rejim qüvvələri kütləni dağıtmaq üçün gözyaşardıcı qazdan istifadə ediblər. Tehranın müxtəlif yerlərində polis insanlara atəş açır və zorakılıq edir. Həmçinin paytaxtda hökumət silahlıları etirazçılara hücum çəkiblər. Nəticədə gənc oğlan odlu silahdan açılan atəş nəticəsində yaralanıb. Tehranda Molla rejiminin xüsusi təyinatları pasaj bazarına da hücum edib və ticarət mərkəzinin içərisində gözyaşardıcı qaz atıblar. Paytaxtın Ekbatan qəsəbəsində isə İslam Respublikasının cəllatları insanlara yaxın məsafədən atəş açıblar. Tehranda azadlıq sevərlər isə magistral üzərindəki körpüdən yeni bir inqilab şüarı yazılan pankart açıblar. Tələbə oyaq olduğu müddətcə inqilab davam edəcək. Tələbələrdən söz düşmüşkən, paytaxtın Əllamə Təbətəbai Universitetinin tələbələri repressiv qüvvələrin müdaxiləsinə məhəl qoymadan etiraz nümayişi keçirib, müxtəlif şüarlar səsləndiriblər. Nəzarət altında olan universitet istəmirik. İranın Elm və Texnologiya Universitetində isə tələbələr yüksək tribunadan Molla rejiminin yalanlarını ifşa edib. Sizin siyasətiniz nəticəsində ölkədə toyuq və yumurta istehsal edildiyi halda qiymətlər elə bahadır ki, insanlar ala bilmirlər. Cənab rəisi, siz deyirdiniz ki, prezident olsaydınız dolların məzənnəsi 5000 tümən olardı. İndi ki, prezidentsiniz, dollar 38000 tümənə keçib deyə tələbə öz etirazını bildirib. Ərdəşan şəhərində də hökumət əleyhinə nümayiş keçirilib. Etirazçılar bütün vətəndaşları inqilaba səsləyən şüarla çıxış ediblər. Dəstək ver, ey qeyrətli İranlı! Sənəndəd şəhərinin Həsənabad məhəlləsində isə gənclər tonqallar yandıraraq yolları bağlayıb hökumət əleyhinə diktatora ölüm şüarı səsləndiriblər. İlam əyalətində isə etirazçılar Qaniçən bəsic qüvvələrinin şərəfinə ucaldırmış abidəyə od vurublar. Digər bir məlumata görə, İranın Duməhən şəhərində xüsusi təyinatlılar zirehli avtomobillə etirazçıların üstündən keçərək onlara xəsarət yetirib. Bu arada, edam cəzası alan azərbaycanlı Həmid Qarahəsənliyə işgəncə verilməsi ilə bağlı foto yayılıb. O, qabırğaları sındırılmış vəziyyətdə xəstəxanaya yerləşdirilib. Rejimin qurucusu Xomeyninin nəvəsindən də xəbər var. Sosial mediada yayılan videoya görə Nəyma Tahiri Kanadanın Toronto şəhərində fotosesiya edir. Qeyd edək ki, Xomeyninin nəvəsi İran xalqının pulları hesabına Torontoda dəbdəbəli və lüks həyatı yaşayarkən, İranda hər gün onlarla gənc azadlıq uğrunda mübarizə yolunda rejim qüvvələri tərəfindən güllələnərək öldürülür. İlkin Cəlilzadə, ASTV Xəbər.